Füzuli rayonunun Qaraxanbəyli kənd sakini Abbasova bəsti İlkə Rəmqızı 20 il ailəli olduğu həmkəndlisi Qasımov qəhrəmanla torpaq əkib becəriblər. Bəsti xanım Dərya Zaza bildirib ki, həyat yoldaşının vəfat edəndən sonra kənd icra nümayəndəsi Polad Məmmədov onun torpağını əlindən alıb qaziyə verib. Mən şəhid bacısıyam, rəhmətli qardaşım gizir olub. Birinci Qarabağ müharibəsində 12 güllə yarası alaraq şəhid olub. İndi Polad Məmmədov məni, şəhid bacısını qazi ilə üz-üzə qoyur. Özdə deyir ki, sənin qardaşın köhnə şəhiddir deyə Bəstə Abbasova müraciətində qeyd edib. Xatırladaq ki, digər bir məlumata görə Polad Məmmədov öz qohum əqrəbəsini işlə təmin edib adını xadimə kimi rəsmiləşdirdiyi həyat yoldaşı Arzu Məmmədova isə işə çıxmır, müftə maaş alır. Dəryazazın əməkdaşı Polad Məmmədovla əlaqə saxlayıb. Polad Məmmədov açıqlamasında qeyd edib ki, Bəsti Abbasovaya kənddə qeydiyyatda olan, Bakıda yaşayan qazi üçün ayrılmış torpaq sahəsi göstərilib ki, əksin. Amma qanuniləşdirilməyib, subsidiyası pay-püşk edilib. Ona görə də əkin əkmək üçün imkanı yoxdur, deyə qurum rəsmisi qeyd edib. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Abbasova bəsti İlkə Rəmqızı. Qaraxanbəyli kənd sakini Qasımov qəhrəmanla 20 ildir ailə həyatı qurmuşdur. Bu torpaqları, bu torpaqları əkib becərirdik. Daşın, qumun, bu asfaltın qırağına tökürdük. Bax, bax, bura. Kişi rəhmətliyə gedəndən sonra Polad Məmmədov mənim torpaqlarımı əlimdən alır. Verir qaziyə. Qazini məndən üz-üzə qoyur. Hər yerə də müraciət eləyirəm, bir adam baxmır. Hörmətli Mehriban xanım, xahiş eləyirəm, siz həmişə şahid ailəsinə dəstəyinizi göstərirsiniz. Mənə də hörmət elə. Mən şahid ailəsiyəm. Hökumət mənə 11 min pul vermişdi. Qardaşım da gizir olub. 12 dənə güllə dəyib. Polat mənə üzümə gəlib deyir ki, sənin qardaşın köhnə şəhiddir. Hara deyirsən, get-ginə müraciət elə. Sənin qardaşın köhnədir.